gece yata bilmədim ana. 36 yaşın qorxusu vardı içimdə. Mən 37-yə aparan gecənin səhərində soyuq var. Üşüdüm ana. Bütün gecə səsin gəldi qulaqlarıma. Keçmişdən səsin gəlirdi. Böyük qızım, yeri qızım, dil aç qızım deyirdin. Böyüdüm ana. Tarixin ən amansız illərində böyüdüm. Dil açdım ana. Həyatın ən çətin yollarında yeridim ana. Amansızca vuran oldu. Yıxılıb qalxdığım oldu. Qalxdım qalxmağına. Amma canım çox ağrıdı. Qəlbim çox ağrıdı ana. Sən mənə bu dünyada qadın olmanın belə çətin olduğunu deməmişdin axı. Ayaqların üstündə durmaq, namusunla yaşamaq, haqq bildiyini söyləmək istəsən, qadın olmanın bədəli çox ağırmış ana. Sən mənə belə deməmişdin axı. Heç kimə göstərmədim gözyaşlarımı. İçimə axıtmağı öyrəndim ana. Xoşbəxtliyi oynamağı, ürəyim ovcumdaykən başım dimdik gəzməyi. Məni vuranları sevindirməmək üçün yıxılmamağı öyrəndim ana. Yalandan gülməyi elə öyrəndim ki, gülməyi nəslini unutdum. Xoşbəxtliyi oynamağı elə öyrəndim ki, xoşbəxtlik necə olur əslində? Unuttum.